Qərimizin qeydinə qalmaq. Bilirsən də son günlər. Ya o yer deyil sənin üçün bu qəri, yoxsa yox, normal. Dizinfeksiya edici məhsullardan, spirtdən çox istifadə edirik. Bu da dəridən müəyyən qıcıqlar yaradır. Hər nə qədər biz xəstəlikdən özümüzü qorumuş olsaq da, amma həssas dərilər var ki, hansı ki çox tez reaksiya verirlər. Elə mənim dərim də məhz bu dərilərdəndir. Sən də bilmirəm necədir. Mən bu haqda çox belə təfərrüatla varmamışam sənin kimi. Mənə elə gəlir ki, həssas dəriyə xüsusi qulluq lazımdır. Burada müxtəlif kremlər, müxtəlif... Bəli, nəmləndirici kremlərdən də mütəmadi istifadə etmək lazımdır ki, yanmış, qıcıqlanmış dərimizi az da olsa bərpa eləyə bilir. Tanımış mütəxəssisimiz Ayda xanım bu haqda öz fikrini bildirir. Bəs digər mütəxəssislərin fikirlər? Həssas dəri dedikdə ən çox anlaşılır allergik reaksiyalar, allergik səpkilərlə olan dərilər. Təbii ki, bu səbəblər də müxtəlif ola bilir. Əsasən, ağ dərili insanlar, deyək ki, gün şüasının birbaşa şüalarının altında çox durduqda, deyək ki, günəş dermatiti yarana bilir bundan qıcıqlar, atopik dermatitlə olan xəstələr var insanlar. Yəni, bu halda kontaktlardan uzaq olmaq lazımdır. Hər bir patient artıq bir neçə il allergiyadan əziyyət çəkirsə, deyə atopik dermatitlərdən, artıq özləri bu səbəbi bilir ki, günəş altında olduqda bu qıcıqlar yaranır və yaxud da müəyyən qidalar səbəbindən biz allergik dermatitlər, atopik dermatitlər deyincə ilk növbədə patientə sual veririk ki, nə yemisən? Yəni, burada tək qidalar deyil, respirator tozlar da buna səbəb ola bilir. Həmçində soyuqdan da ola bilir, soyuq dermatiti var, dediyim kimi günəşdən də ola bilir. Tər səpkilərdə dərdə qıcıqlanır və burada narın səpkilər yaranır. Bunu da səbəblərini araşdırmaq üçün ilk növbədə həkimə müraciət etmək lazımdır. Və dediyim kimi, patientin dərisində bu həssas dəriyə qulluq edəcəyi ilk işi həmən kontaktlardan uzaq durmasıdır. Və qalan artıq profesional müalicəyə artıq həkim qərar verəcək ki, hansı müalicəni tətbiq etsin.